Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran'ın Nurduz Sərhəd Keçidi məntəqəsindən Ermənistana hərbi yükün olduğu avtomobil kervanının hərəkəti video görüntülərdə qeydə alınıb. Report Qalibərə istinadən xəbər verir ki, yük İran'ın Bəndər Abbas limanına çatdırılıb. Yük maşınlarının üzeri örtülsə də onların hərbi məqsəd daşıdığı aydın görünür. Bildirilib ki, silah göndərən tərəf son vaxtlar Ermənistanın hərbi texniki əməkdaşlığını sürətlə artırdığı Hindistandır. Açıq mənbələrdən məlum olduğu kimi Ermənistan və Hindistan 400 milyon dollarlıq hərbi müqavilə imzalayıb. Son zamanlar iki ölkənin hərbiçiləri arasında tez-tez təmasların olması da onlar arasında hərbi əməkdaşlığın güclənməsindən xəbər verir.